Əli Həsənovun rəis kürəkəni işdən çıxarılıb. Qaradağ rayon polis idarəsinin rəisi polis polkovniki İsfəndiyar Mehbalıyev vəzifəsindən azad olunub. Bununla bağlı Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmr imzalayıb. Əmrə əsasən Mehbalıyev öz arzusu ilə Daxili İşlər orqanlarından xaric edilib. Hələlik onun yerinə təyinat yoxdur. Qeyd edək ki, İsfəndiyar Mehbalıyev prezidentin keçmiş köməkçisi, prezident administrasiyasından ləğv olunmuş İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənovun kürəkənidir.